Müşfik bir dakika kadın. Öyle ona göre ben əlavə eləmək istəyirdim. Xeyr, heç bir fərqi yoxdur. Onu sizə qıraqdan kimi eşitdirirsə, şəxsən sənə, sadədə çıxıb bax bu efirdən, olan bizə qarşı olan hal-hazırdakı bir vəziyyətdə o istintaqdan narazı olduğumuz tərəfləri bu efirdən söyləməyək. Və hər biri də bilir ki, onların bütün hər kəsin gücü azərkirədurdadır, tərtər işinə görə. Ona görə istəmirlər. Əgər efirə çıxmağa görə sənin haqlarını tanımırdısa, bəs onda elə onu demək istəyirəm. Mən Gülnaz, Raufun anası bugün Gülnazla danışdım. Dünənləri müstəntiq deyibdi ki, siz gedin soruşun sabahları bir gün üçün. Sizin rütbəniz götürülmüşdü, geri qaytarılacaq. Elə dünənləri Rauf gedibdi. Rauf ki, bircə dəfə efirə çıxmayıbdı. Hələ Rauf ki, bir dəfə içəridə görünməyibdi. Bunu mən sənə deməyim odur ki, o yanlış məlumatdır sən bu gün burada səsləndirirsən. Rauf gedib nə görsə yaxşıdır. Əskər kimi, buna rütbə yox, əskər kimi veriblər. Müdafiə Naziri həm elə dünən o saat zəng edib ki, get sən rütbən oradadır, rütbən özünə qaytarılır, heç o sənin əlindən alınmayıbdı da belə. Ancaq Rauf gedir ki, leytenantdır, unutdum yoxsa mayordu, gedir ki, bunu əsgər kimi verirlər. Və dünən orada Atabəyin özü dedi ki, bizi əsgər kimi, bizim rütbəmizi almışsınız, geri qaytarın. Atabəy bir dəfə görünmüyübdür, Rauf bir dəfə görünmüyübdür. Niyə olar ki, əgər fərq varsa efirə çıxıb çıxmamaqla, o yanlış fikirdir. Səni sadəcə olaraq belə məlumatlandırmaq istəyirlər ki, güya sən efirə çıxmışsan, ona görə sənin hüquqların bərpa olunmayıb. Amma siz içəridən çıxan vaxtı 2 ay müddətinə mən bunu bilirdim deyilmişdi. Çox səbrinə də hər biriniz 4 ay gözlədilər. 2 ay müddətinə bütün hüquqlarınız bərpa olunmalı idi. Sizin deyilmişdi ki, müalicəniz olunacaq. Deyirdilər sizə nə ehtiyacdırsa işlə təmin olunacaqsınız. Rütbələriniz geri qaytarılacaq. Kompensasiyanız veriləcək. Amma 4 ay tamam oldu. Heç bir kəsin. Əgər bir nəfər, o bir iki nəfər çıxmaqdan başqa o efirə çıxmayan oğlanların ki, niyə bərpa olmalı? Bu yanlış məlumatdır. Sadəcə olaraq dünən aksiyada baxdılar ki, artıq bunlar gördü ki, verilən sözlər təmin olunmur. O valideynlər də, həmin hərbiçilər də artıq nə baş verdiyini dərk elədilər və dünən gəldilər, haqlarını bizə qoşuldular, haqlarını tələb elədilər və sonuna da tələb eləyəcəklərini bildirdilər. Buyur, biraz qısa Müşfiq. Valla mən onu demək istəmirdim. Mən demək istəyirdim ki, yəni, mən efirə çıxmağına kimsə, mən hərə indiyə kimi cavab deyən olmuyor ki, sən niyə efirə çıxırsan, sözünü deyirsən. Mən bunu başa düşürəm ki, bizim efirdə çıxıb həqiqətləri əyrəşdirmək deməyimiz istidadın özünə belə köməklik göstərir. Ona görə ki, insanlar var ki, ola bilər ki, hansı vasitələrlənsə istintaqa da təsir edirlər. Ancaq istintaq, mən, oradakı insanları mən qınamıram. Çünki onlar biz başa düşdük ki, onlar da həqiqətən Azərbaycan vətəndaşlarıdırlar. Onlar da Azərbaycan istəyən oğullardırlar. Bir dəqiqə dur, Müşfiq, mən daha heç kəsi başa düşmək istəmirəm. Mən indiyə qədər başa düşə-düşə gəlib, nəticədə o baş prokuror müəssisəsi hamısı əlini uzadır prezidentə tərəf. Səlahiyyətimiz xaricdə prezident bilməlidir. Bilinir, prezidentə deyib ki, siqnal ver, buyur biz də bura çıxıb, orada gördüyümüz haqsızlıqları buradan prezidentə siqnal veririk, məlumat veririk. Bu söhbətin bir üstünə qayıtmayaq, mən o fərqi artıq izah elədim ki, heç bir fərqi yoxdur. Sadəcə biz buradan daha çox prezidentin özü dediyi sözə əməl olaraq, prezidentə kömək kimi haqsızlıqları buradan çatdırırıq. Öz siqnalımızı veririk. Mən indi qol çəkdiyinə görə Fərzəliyə söz verəcəm. Qoy Fərzəli desin görək, o nə cür olub ayın 14-də ona qol çəkdirilibdir. Nə deyiblər ona? Buyur Fərzəli. Salam, axşamınız xeyir Vacib ana. Hörmətli qonaqların hamısını salamlayıram. Bəli, ayın 14-ü mən getmişdim baş prokurorluğa. Yəni mənim yanımda şahid kimi, yəni Sevinç xanım da dediklərimi hər halda təsdiqləyər. Orada məndən izahat aldılar ki, yəni bura qol çəkməlisən ki, Ruslan Mikayılov idi, əlavədə 5 nəfər var idi. Yəni mən Mikayılov Ruslanın adını orada oxudum. Yəni onların işi məhkəməyə göndərilirdi ki, yəni mən də onu təsdiqləyirdim ki, yəni işləri geçsin məhkəməyə. Hökümlərdən də bir ikisini oxudum. Orada 126-cı maddə var idi. Bir çox maddələr var idi. Yəni yadımda qalan 126 yadımda qalıb. Mən də onlara etiraz olaraq bildirdim ki, olar ki, mən qol çəkim. Yəni altından da öz iradımı bildirim ki, yəni 274 bir də 120-ci maddə verilsin. Deyə ona ehtiyac yoxdur. İttihamları biz özümüz müəyyənləşdirəcəyik. Yəni bu qədər. Mənə belə dedilər orada. Yəni başqa sualınız varsa verə bilərsiniz. Bəli, bugün belə sənin qrupda da səs attın ki, mənə dedilər ki, biz onları ömürlük həbs cəzası verəcəyik sonunda. Bunların aldadılması bu xalq görsün ki, bizim hüquqi savadımız olmadığı üçün görün bunlar bizim başımıza nə oyun açırlar. Ona görə də
var güclərini ortaya koyup bizi Azərfiridovdan ayırma, Qurban bəydən, Ərəstun bəydən və yaxud da hüquqlarını bilən, bizə dayaq duran insanlardan uzaqlaşdırmaq. Bəli, Qurban bəy deyən deyəcək sözünüz vardı. İcazə verin bir şey mən deyim. Bunlar qıda sırtıqda həyası adamlardır ki, adamların hüquqi savadsızlığından istifadə edib görün dostlar nə edirlər, əsas vətənlər. Bir şey bilərsiniz ki, istintaq hansı ittihamı verib işi məhkəməyə göndərirsə, məhkəmə yalnız və yalnız o ittiham çərçivəsində işə baxa bilər. Diqqətli olun. Bir daha təkrarlayıram və indi deyəcəyim sözlər bu gün həbs olunan Bəkir Orucov kimi dırnaqarası uydurma generalı başda olmağına həbs olanlar hamısının qohumlarına aiddir. Asıl qurağızı eşidin. Görün deməli nə edirlər. Yusal Ələskərov, Bəkir Orucov və başqaları ibtidai istintaqın gedişində onlara əmir verənlərə hamısı adını seçiblər. Və deyiblər ki, və haqlı olaraq müdafiə olunublar ki, qardaş, mənə əmir veriblər, mən əmir quluyam. Kamran Əliyev və Qasım Məmmədov bu cinayətkarları müdafiə eləmək üçün görün bu adamları necə alladırlar. Siz gedin məhkəmə verəcək, siz məhkəmədə tələb edən olan adlarını onlara gətirəcək də tutacaqlar. Nə Vüsal Ələskərovun, nə orada həbs olunanlar, heç bir hüquq savadı yoxdur. Ola bilmirlər ki, məhkəmə nədir, qədər qanun nədir. O günlər bizdə nizamı ki, danışırdı, gördü, danışırdı, deyirdi ki, məhkəmədə müstəntiqlər var. Və sıravı vətəndaş işi düşməyən məhkəməyə, peşəsi və yaxud da məhkəmədən işləmək olmayan adam bilmir ki, məhkəmə nə olan şeydir Azərbaycanda. Deməli, bu tutanları anladılar ki, siz gedin məhkəmədə müdafiə olunun, tələb edin ki, sizə əmir veriblər. Siz də əmri edirəmsiniz, ona görə də nə indi? Deməli, bunlar bir güllə iki ov vurmaq istəyirlər, iki dovşan vururlar. Həm Xanlar Vəliyevi, Şəfaət İmranovu, öz kollegalarıdır. Kamran Əliyevi mükafatlandırdığı müstəntiqləri qoruyurlar. Digər tərəfdən Müdafiə Nazirliyinin yüksək rütbəli generallarını qoruyurlar. O gün mən dedim, mənə dəqiq məlumat veriblər ki, küllü miqdarda pul yığılıb Müdafiə Nazirliyindən. Bu işi həll eləmək üçün. Kimə verilib, mən imanımı yandırıb deyə bilmərəm, özləri bilərlər. Amma Müdafiə Nazirliyindən pul yığılması küllü miqdarda dəqiq faktdır. Bütün generallar yığıblar ki, Allah yaxın gedirik, tez olun. Bəlkə də dələduzluq eləyib Zakir Dəstanov, mən bilmirəm. Amma bugün müstəntiq necə ki, iş aparıblar, işin nəticəsi göstərir ki, baş prokurorluq bu işdə yaxşı pul qazanıbdır. Adamları alladırlar ki, gedin məhkəmədə bunu tələb eləyin. İndi də zərər çəkmişlərə. Deyir ki, sən bura imza elə, get məhkəmədə tələb elə, onlara ağır cəza verdirlər, ölüm verdirlər, yüzümü verəcəklər. Qasım Məmmədov, adamda bir abru olar, adamda həy olar, kişiliyiniz olsun, ləyəqətiniz olsun. Siz bu millətin övladı deyilsiniz. Siz bu ölkənin, bu dövlətin vətəndaşı deyilsiniz. Siz nə bilirsiniz ki, bu cəmi batanda siz kim çəkəcəksiniz? Hə? Siz xilas olacaqsınız? Yox, birinci batan siz olacaqsınız, çünki sizin pulunuz, varınız, dövlətiniz çoxdur. Ən çox itirən də siz olacaqsınız, çünki bir dəfədə adi işə görə 200 min dollar rüşvət alan Kamranlı, sənsən, başqasıdır. Biz deyirik, biz əzləmişlər, nəyə var ki? Bu adamlar hamısı evsiz deşilsiz dəkirlər. Bu adamlar gündəri çörəyə möhtaşdılar. Əsr vətənlər adamları alladırlar ki, gedin məhkəmədə tələb edin, güya məhkəmə nəsə edəcək, hamısı yalandır. Biləsiniz bu şeyləri. Deməli, siz o işlə tanış olmaq çağırırlara, bir neçə şeyə rəsmi tələb edin. O da getməmişdən qabaq, poçtla göndərin ərzəni, gedəndə də əlindən nəqdi verin. Bir, hüquq savadım olmadığına görə, Konstitusiyanın 61-ci maddəsində uyğun olaraq o gün dedim, keyfiyyətli hüquqi yardım hüququmu təmin etməyinizi, mənə vəkil təyin etməyinizi xahiş edirəm. Bunu mütləq eləyin, yazın, verin ora, qoyun təyin eləməsinlər. Bütün Azərbaycan bilir ki, sizin pulunuz yoxdur. Siz ehtiyac içindəsiniz. Dövlətin vəzifəsidir ki, sizi keyfiyyətli hüquqi yardımını təmin eləsin. Bu bir. İkincisi, iş materiallarını tanış olmaq üçün mənə kifayət qədər vaxt verməyinizi xahiş edirəm. Orada onlarla cild iş var. Minlərlə səhifə var orada. Ən azı bir ay, iki ay onu oxumaq sizə lazımdır. Oturun, sakit, oxuyun, tələsməyin.
Bəs qeyd edin özünüzdə ki, kim ne de ifadə veribdi ki, sabah məhkəmədə lazım gələndə istintaqda verdiyi ifadəyə istinad edə biləsiniz. Vəkiluzdan bir yerdə. Üçüncüsü, yenə rəsmi ərizə ilə poçtdan göndərirsiniz. Gedəndə əlini təqdim edirsiniz ki, mənim maddi durumum imkan vermir ki, mən rayondan gələn Bakıda bu işdən tanış olam, burada hotellərdə qalam, xahiş edirəm, mənim yol pulumu və Bakıda qalma xərclərimi ödəyəsiniz. Əslən vətənlər qanunla dövlətin vəzifəsi zərər çəkmiş və şahidlərin bütün bu xərcləri ödəməkdir. Vəkil haqqıdır, yol xərcidir, qalma xərcidir, yemək xərcidir. Hamısı da ödəməlidir. Bunu siz yazın verin. Qoyun nəticə olmaz, işiniz olmasın. İki, iş materiallarını tanış olanda oxudu ki, qutardısa nə iradınız var imza etməmişdən qabaq. İmzanın altında boş yerlər, boş yer var vərəqdə. Oraya yazırsınız ki, protokola qeyd. İki nöqtə. Materiallardan tanış oldum. Müəyyən etdim ki, filan kəsin ifadəsi tam yazılmayıb və yaxud da mənim ifadəm tam yazılmayıb və yaxud da mənim ifadəmdə dediyim filan söz səhv yazılıb, saxtalaşdırılıb və s. və s. ifadələrin məzmunu ilə bağlı. İki, iş natamam aparılıb, buradan dediklərimə əməl eləyin, ha! İş natamam aparılıb, təqsirli şəxslərin bütün dairəsi müəyyən edilməyib, cinayət məsuliyyətindən cəlb edilməyiblər, belə ki, filan şahid ifadə veribdir Müstəbüsar Ələsgərov ki, ona əmri verib filan kəslər. Bu adamlar hamısı cəlb olunmalıdır. Bunlar cəlb olunmadan bu işi tam, obyektiv və hər tərəfli aparmış hesab eləmək olmaz. Və s. və s. və s. qeydinizi yazırsınız, ondan sonra imzalayırsınız. Nə badə deyəsiniz ki, mən imzalamaq istəmirəm. Başa düşün, bunu eləməyin siz. İmzalamaqlar imtina etməyiniz olaraq xeyirdir. İki dərə müstəndi qoraq yazacaqlar ki, Valdə xanım gəldi, imtina elə dostlarım, nə qazanırsınız ki? Oxuyun, materialı oxuyun, tanış olun və yayın onu. Bazısə deyirəm mən, istinad qadı qutarıb, istinad seri bitdik, yoxdur da. O materiallarda nə var, yayın onu xalq bilsin. Azərbaycan xalqı görsün ki, bu həyatsızlar necə alçaq hərəkətlər edirlər. Bu boyda cinayəti gizlədirlər. Azərbaycan tarixində tər-tər boyda cinayət olmayıb və bundan sonra da olmayacaq, çünki biz imkan verməyəcəyik ona. Və tər-tər cinayətinin araşdırılmasında yol verilən qanun pozuntuları və həyatsızlıqların da tarixdə analoğu yoxdur. Biz buna imkan verməyəcəyik. Dediklərimi xarici mədə saxlayın, olduq kimi də əməl edin, oldu mu? Aydın olmayan nə var, mənə zəng edin, deyin, tələb edin, mən yazıb təqdim edəcəm. Buyur, Müşfiq bəy. Nəsə soruşmaq istəyirsən? Ay, Müşfiq, o telefonu bir daha çıxmaq. Ay, oğlum, oynamasın telefonun. Biz canlı efirdəyik. Telefon oynamasın ora-bura. Əvvəldən telefonu stabil bir yerə qoy. Belə eləməyin axı. Qurban bəy, o qonaq gedibdi. Hə, o yəqin hələ yerin tam nizamlanmamış. Yerinizi nizamlanmamış efirə qoşulmayın. Xarş edirəm. Bizə dünya baxır. Buyurun. Bəli. Qurban bəy, mən o birinci işdə də, o Vüsal Ələsgərov gülün işində də, mən orada dedim ki, bir dənə şey verin, mən yazım. Mənə onda da imkan vermədilər, onu da bilmədim. Amma bu səfər mən onu tələb elədim ki, verin, mən yazım, bəyək dedim. Ondan döv sözüm. Bizim bu işdə... Nə verin yazım, anlamadım. O, indiki Qəhrəmanov, Cabir Cili, Mikailov, Ruslan Cilin işində verdilər ki, imzalamağa... Ki, iş məhkəməyə göndərilir də. Sənə qulaq asın. Mikrofonu sən söndür, səndə nəsə əlavə səs gəlir ifirə. Söndür mikrofonum, hamı mənə qulaq asın. Sənədi verirlər sizə ki, ala bu da imzala, dən ki, başlı ver. Alırsan kağı qələmə əlinə, imza yeri var ha. Oraya yazsan ki, protokola qeydim var. Bitti. Başa düşdünüz məni. Oraya yazın ki, imza yerini, imzalıyorsan nereye bil? İmzanı böyle imzala. Protokola qeydim var. Xahiş edin, mənə şərait yaradın. Dəstələm, bitti, getdi. Canı çıxıb üstləndir, o protokol təzən yazsın. Çörlüyün o protokolu. Nə deyirəm, onu eləyin, ha ki? Mən bu işin mütəxəssisiyəm. Nə deyirəm, əməl eləyin, özünüzdən şey çıxartmayın.
imza yerine deme mənə filan şey ver, çağır gətir desə yazıb, yox. İmza yerine yazırsan ki, protokola qeydim var. Bitti. Oldu mu? Sağ olun. Bəli, eşitə bilmədim, qurban bəy mən sizi. Valide xanım deyir, eşitərsən, narahat olma. Müşfik, eşitə bilmədim, mən deyim, qurban bəy dediyim. Qurban bəy dedi ki, müstəntiqə heç bir şey demirsiniz. O sizə deyir ki, alın protokola qol çəkin. Götürürsünüz protokolu, oradan yazırsınız ki, protokola qeydim var. Yəni, o sonradan da baxarsan əlavələri, buna çox Qurban bəy artıq izah elədi, yəqin ki, baxanda görəsən. İndi Sevinç xanım Fərzəl dedi ki, mən orada onda Sevinç de oradaydı. Sevinç desin görək, orada nə baş verdi Fərzəlinə bir yerdə olanda. Axşamınız xeyir olsun validana, tün Azər Fəridum ailəsinə. Salamlayıram dünyanın hər yanına bizə baxanları. Nəinki qarşı çıxmaq, hətta lağa qoydular orada bizi. Açıq aşkar, 4 ya 5 dənə müstəntiq var idi otaqda. Bizi açıq aşkar ələ saldılar. Qəhqəhə ilə lağa qoyub güldülər. Yəni bu dərəcədə biabırçılıq var idi biz orada. Protokolları, verilən protokolu oxuma imkanı. Nə yaradılmadı? O otaqdan bu otağa, bu otaqdan o otağa. Mən hətta Salah Əsgərovun işinə zərər çəkmiş kimi tanınmaq üçün mən yenidən şikayət ərizəsi verdim. Yenidən ifadəmi götürdülər. Və geri o bir otağa getdim, yan otağa. Geri qayıtdığımda artıq qardaşımız olan əlində protokol oxuyurdu və girdikdə artıq bazar yaradılmışdı. Açıq aşkar lağa qoydular bizi. Ki biz orada reaksiyamızı bir dedikdən sonra onlar özlərincə yığışdılar. Yəni o dərəcədə biabırçılıq var idi artıq prokurorda.